videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Qarabağdakı separatçıların lideri Araik Arutyunyan Rusiya prezidenti Vladimir Putinə məktub yazıb. Turkustan az xəbər verir ki, bu barədə informasiya Raparak qəzetində yer alıb. Arutyunyan Kremlin sahibindən xahiş edib ki, məktubuna bir neçə gün ərzində cavab versin. Bu suallara cavab istəyirəm. Ruslar bundan sonra Qarabağda nə edəcəklər? Sülh məramlılar missiyalarını yerinə yetirəcəklərmi? Etnik ermənilərin sərbəst hərəkətini təmin edəcəklərmi? Əgər ruslar vəziyyəti nəzarətdə saxlamaq və yol açmaq fikrində deyillərsə, o zaman biz bundan sonra nə edəcəyimizə qərar vermək üçün sizdən, Putin nəzərdə tutulur, dəqiq təlimat almaq istəyirik. Nəşrin fikrincə məktub kifayət qədər sərt ifadələrlə yazılıb. Bu isə o deməkdir ki, Qarabağ separatçılarının səbri artıq tükənib. GD-dəki Arayik Arutyunyanın məktubunu Rusiya Federasiyasının prezidentinə Nikol Paşinyan göndərib. Cavabın da elə onun vasitəsilə alınacağı gözlənilir.